Ötən ilin aprelin 1-dən Azərbaycanın bütün ərazisində icbari tibbi sığorta sisteminin tətbiqinə başlanılıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi icbari tibbi sığorta sahəsində maarifləndirmə işini də həyata keçirir. Qurumun ekspertləri kollektivlərlə görüşlər keçirir. İcbari tibbi sığorta sistemi barədə məlumat verir. Belə görüşlərdən biri aprelin 1-dən Azərtacın əməkdaşları ilə aparılıb. Agentliyin göndərişlər şöbəsinin müdürü Arif Əkbərov və marketinq və tədbirlər şöbəsinin rəhbəri Pərvin Baxşəliyeva təlimdə əvvəlcə icbari tibbi sığorta haqqı ümumi məlumat verib. İcbari tibbi sığorta haqları, xidmət zərfində yer alan tibbi xidmətlər, özəl tibb müəssisələrində sığorta çərçivəsində tibbi xidmətlərdən istifadə etməyin qaydaları, agentliyin müqaviləsi olan özəl tibb müəssisələrinin siyahısı və icbari tibbi sığorta çərçivəsində tibbi xidmətlərin göstərilmə qaydaları izah edilib. Daha sonra əməkdaşları maraqlandıran suallar cavablandırılıb. Xəyalə Cəfərova, Fərid Bağırov, Hümmət Məmmədov, Azərtac.